Salam əziz izləyicilər. Mərdəkanda 5 sotun içində 4 otaqlı həyət evi satışa çıxıb. ...150 kvadratlı ev. Evdən əlavə gördüyünüz kimi geniş həyəti qalıb. Videoya zəhmət olmasa sona kimi baxın. Videonun daxilində bütün məlumatlar deyəcəm. Sənəti qupçadır. Bu evin koridoru. Ev yola yaxın məsafədə yerləşir. Bura mətbəx. Bura zalı. Evin əsas qiyməti maraqlıdırsa alıcılara, qiyməti 185 min manatdır. Yəni, bir çoxlara əsas qiymətə görə deyirlər ki, qiyməti sonda deyirsiniz. Yəni, qiyməti tez dedim. Bura yataq otaqdır. Bu, digər yataq otağı. Bura yataq otağının içərisində hamam tualet. Bu isə koridorda. Ev tam hazır vəziyyətdədir. Yola yaxın məsafədə yerləşir. Bu isə digər yataq otağı. Məlumatlarımı bir də qeyd edeyim. Ev Mərdəkəndə Bravo marketin belə deyək yaxınlığında yerləşir. Yəni 300-400 metr məsafədə Bravo marketlə. 5 otun içində 4 otaq, gördüyünüz kimi 3 yataq otaq orada, 1 zal və bu da mətbəxtdir. 150 kvadratdır ev, ümumi yaşayış sahəsi 150 kvadratdır. Qiyməti bir daha qeyd edirəm, 185 min manatdır. Sənəti isə qupçadır. Real alıcı ilə qiymətdə razılaşmaq olacaq. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Ev haqqında əlavə sual olan aşağıdakı nömrələrə zəng edə bilərlər.